Hər vaxtınız xeyir, əziz izləyicilər. Yeni bir mənzilimiz satışa çıxdı. İlk öncə sizə mənzilin qonaq otağını göstərim. Qonaq otağının ölçüsü genişdir. Mənzildə təmirdən sonra yaşayış olmayıb. Otaqların döşəməsi laminat, istilik sistemi kombi sistemidir. Mənzilimiz 2 otaqdan 3 otağa düzəlmədir. 9 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. 2 ev layihəlidir. Bura mənzilin böyüklər üçün nəzərdə tutulmuş yataq otağı, qarşısında açıq eyvanı var. Kombi aparatı quraşdırılıbdır. Və mənzilin sanitar qovşaqları, sanitar qovşaqları ayrı-ayrıdır. Bütün aksesuarlar yığılıb. Qaz, su, işıq daimidir. İstilik sistemi, kombi sistemidir. Çəkilib hazır vəziyyətdədir və mənzilin ikinci yataq otağıdır. Otaqların ölçüləri normaldır. Mənzildə pərdə, lüstr, mətbəx mebeli qiymətə daxildir. Sifariş olunub, yaxın günlərdə quraşdırılacaq və mənzilin mətbəxi. Mətbəx eyvana keçirilib, ölçüsü normaldır. Görüntüsü Quraniya Dairəsi Heydər Parkınadır. Əziz izləyicilərimiz, gördüyünüz bu mənzilin sənədi çıxarış, qiyməti 175 min manat, 9 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. 2 otaqdan 3 otağa düzəlmədir. Kimə maraqlı olsa buyurub zəng eləsin. Profildə nömrəmiz var. Sağ olun, bizi izləmədə qalın.